Hər kəsə salam, ekranda gördüyünüz Joel Trigg Interceptum kanalına baxırsınız. Mən Septim, The Last of Us Part 1 seriyasına davam edirik. Yanımızdakı Eli videonun sponsoru isə, ümumiyyətlə seriyanın sponsoru isə, tapın görək kimdir? Əlbəttə ki, Kral Games. Kral Games PlayStation oyunları ala biləcəyiniz online bir mağazı. Tək PlayStation deyil, yaxınlarda kompüter, yəni Steam oyunları da rahat şəkildə ala biləcəksiniz. İstənilən ödəniş üsulu var. Və ən əsas da zəmanətlidir. Yəni hər hansı probleminiz olarsa oyundan sonra problemi sizin üçün həll edirlər. Nəsə cırt-cırt elədi fonda mən danışan vaxt. Xatırladım ki, keçən bölüm. Gəldik burada bir yığın amıqlarla dalaşdıq. Nətər amıqlarla? Amıqlar gələn gedəni öldürürlər, aldadıb, sonra da əşyalarını uğruyurlar. Nəsə belə bir biznes qrupları öz aləmində bunlar. Dəm, bu nədir? Bunu mən o tərəfə keçə bilərəm. Hə, kəsən dəfə heç nə, burada bir var yox adam var idi, hamısını qırdıq. Çıxa bilərsən bura. Hə, Eli bizdə adam qırmağa başladı, Eliyə tapanca verdik. Bizdə özdə... Ay, 3 dənə, fiso. Ayda, bunun gülləsi azdır. Bundan əvvəlki yerlərdə doluydu hər yerdə bunun gülləsi, indi azdır. Bəli, bəli. Oğraşdıq qanunu deyirlər buna. Əslində elə deyil də, nəysə, mən indi kəşf elədim, uğraşdıq qanını. Tamam, geç Adeli. Tamamdır. Aha. Zincir takıldı ya. Dayan. Hadi. Ha, bu da olar. Çox sağ ol. Çox sağ ol, çox sağ ol, balaca qız, gəl. İyi akıl etdin. Ha, belə çölməliyəm, ha, şu. Qəşək. Qəşək. Və mən indi fikir verirəm ki, mənim bir monitorumda çox işıqlıdır oyun, digər monitorda çox tündür. Niyə belədir? Ya mən bucaq, düzgün bucaq altında qoymamışam, belə qaranlıq görünür. Bu qəribə. Bir el atsana. Nə? Nə kömək eləyir? İşte. Hə, bunu çəkməliyəm də geri. Tamam. İşte, birdən zombilər zad gələr. Ya adamlar, kim bilir? Bu nədir? Bunu götür. Bu dəsmal doludur. Başqa nədir? Yəni, biz xeyli material götürdük, deyəsən. Gözdə 86. Özümə söz vermişəm ki, belə ciddi bir silah geliştirməsi olmasa, şeydir, ikinci silahı sürətli çıxarmaq üçün cibi cəldəcək. Və orada nə var? Aa, burada şey var. Bunun adı nədir ala? Təmir yeri. Dən, gözlə, gözlə, geri çıx, geri çıx, geri çıx, bəlkə ətrafda loot var, gözlə, gözlə. Keçən dəfə, ay, geri çıx, amıq, ay, yığ, yığışdırsın, qana qoy. Keçən dəfə gəldim, burada silah sürsatı yaxşılaşdırdım, sonra dayandım ki, burada var imiş yeni əşyalar. Lootlamağa, istifadə olunmağa. Amma deyəsən, burada yoxdur, nəysə, yaxşı, təzdən aç. Tamam, bir bakalım. Hə, bakalım görək nə eləyə bilirik. Gərmə hızı. Gərmə hızı əslində lazımlı şeydir. Tez, ox tez işləsin deyə. Amma onu işlətsəm, başqa iş nə eləyə bilməyəcəm. Silah doldurma hızı var, ateşləmə hızı var. Gəlin. Kimsə yeriyir. Yuxarılarda kimsə yeriyir. Hə, so, bir dəfən sürt, ondan sonra daha sürətdə, hə? Yağlıdır deyə ata bilmirsən ateşə. Təpmə, ateşləmə hızı, silah doldurma hızı. Gətirək, artır. Bunu artırdıq, bu dibinə qədər yəni. Day sürətli şəkildə doldururuq. Bu bizim möhtəşəm tapancamız olacaq da bir müddət sonra. Burada da ateş etmə hızını artıra bilərəm. Nəysə, növbəti şeylə silah cibi düzəldərəm özümə. Onsuz mən çalışıram ki, silahı çox işlətməyim. Bir də gəlin burada silaha basım, işlədim hamısını iki cibindən bir yerdə. İşimizi görür gibi. Aha, işimizi görür. Görməyinə görür də mən yuxarıda taktuk səsləri zada işitirdim. Gəlin bunu belə eləyək. Bilmək olmur da, indi kimlərlə dalaşacaq qabaqda. Asiktir, yat, yat. Yat, yat, yat. Ayda! Bu nə edirlər ki? Niyə bunu edirlər ki?
Bunlar da ne kaçtı ya? Neyse artık. Yemek yok. Ayakkabılar bok. Çulsuz çıktılar. Gidelim. Ha, prosto mırtı öldürdüler yani. Köpek üstünde yemeği ve ayakkabı ola ha. Ayda. Ve o birisini yoklamadı. Belki o birisinde var idi. Abi ya. Elimizden bir şey gelmezdi. Biliyorum. Gelim... Ama... Of ya. Ha, bence de of ya. Gör ne tez cındır dünyada yaşayırıq. Körpüye yetmeliyik. Məncə də day körpüyə gidəyik. Bu nə də var? Axmaq yerə gəlib çıxmışıq. Ayaqqabı və yemək üstündə cəmaat öldürürlər. Yaxşı, azından yaxşı ki zombiləri təmizləyiblər. Bir dənə podvalda zombilər var idi. O da podval idi ona görə. Demək nihayət o çifti öldürdü. Siktir, John. Bütün kaçıqlar da bulduk mu? Tamam. O kamyonette ordu falan mı vardı? Bizim koca ekibi nasıl harcamışlar lan öyle? Ha, iki tane amık. Bizden danışalar. Akşam olmadan işimizi bitirelim. Gel gel amık gel. Gel. Burası oradaki amık görür. Sakin ol. Dikkat. Davay. Sakinleşin. İkincisi de gelir. Gel bura. Dinlemiyorum. Davay, yavaş. Dinliyorum sen. Da bizden korkuyor gibiler. Tedbiri elden bırakma da. Dürüst olayım. Yanımda olman güzel. Hı-hı. Şey, iltifat etmiştim. Tamam. Ha, kompliment elədi mənə. Sağ ol, deyir, yaxşı yanımdasın. Yəni də bu boyda kişi var yanında səni qoruyan. Nə istəyirsən, dayı? Mən bunu istəyirəm, gücləndirəm. Şey yoxdur. Bir də çakını işlətməliyəm. Çünki şakı bizdə yer tutur. Yer tutur. Bir dəfə istifadə eləsəm, amma qırılacaq. Sərf eləmir də, yəni. Buna bax, mənim üçün yer qoyublar bunlar. Mən burası basıb hamısını öldürdüm. Nəsə yoxdur? Nəsə var, amma yoxdur. Əməli başlı burada bunları öldürmədən keçə bilərmişəm, mən. Bastım, öldürdüm burası. Acımasızcasını. Bu ağzında şokolad var. Bu nədir? Onları kaçarkən yakaladıq. Birliklərinin çoğu özgürlük bulvarının çəkildi. Gecə yarısı saldıracağız. Bula bildiyiniz hər kəsi toplayıb silah verin. Ayaqda dura biliyorsanız savaşa. Bizimlə savaşmaya reddənilər sürgün ediləcək. Orduyu dəstəkləyən... Hə, bu şəhəri ordudan azad eləməyə çalışırdılar. Adamlar demişdim, üsyan edirlər. Həmən o şey söhbətidir, o söhbətdir. O dövrdən qalan notlardır. Yəni, çox qədim notlardır yəni. Tuvaletləri bağlayıblar. Buralarda bəlkə künçlərdə nəsə var. Burada keçmək olmur. Bir dənə künçlərə baxaq. Buralara baxaq. Görək buralarda bəlkə loot falan. Ya yazı. Bankomat. Aha. Aha, yaxşı, bu tərəfdə heç nə yoxdur. Bura, bu bizə oxşuyur. Kurtların şafağı, ikinci bölüm. Ala, yox, şeydir. Twilight-dir, nədir Twilight? Twilight-dir, nədir Zibillo filmin posterini, oxşar posterdir, parodiya. Real dünyadan götürə bilməzlər axı, təlif haqqı falan müəllif övqüzdür, zırt-pırt. Aha, buradan açıblar. Burada sahə böyükdür, xoşuma gəlmir heç.
Aa, amıklara bak. Der bir çıksın ortaya artık ya. 1 2 3. Joe, ikinci katta biri var şurada. Evet, gördüm. 1 2 3 nəfərdilər. Uf, əlim qaşınır onları öldürməkdən ötürü. İkisi de oyda, üçü orada. İkisi, üçü orada, üçü yuxarıda. Oyda çoxdular ya. Həddindən artıq çoxdular. Bilsiz azından bilsem o tərəfə getməliyəm, öldürmədən gedərdim. Tankoza da bak. Hey, şu adamlı kızı yakalamışlar, duydun mu? Kim kaldı peki? Kıyrıklı çocuk mu? Aa, işte bizi bilirler ki uşağımın olduğumuzu. Işte. Saçma sapan işte. Yapmadan daha ne kadar bekleyeceğiz burada? Bilmem ki. Gel, gidip bizim elemanlar ne yapıyor bir bakalım. Aha. Hər tərəfdən açıqdayım. Yuxarıdan görürlər orada. Buradakılar görür. Çətin vəziyyətdəyəm. O bura gəlsə öldüm də yəni. Amxa bax, gəlir ora baxır, ora o da ona baxır. O birisi çönsələr hərəsi bir tərəfə, tez bazar çölə çıxardım. Çölə çıxıb maşının arxasına gizlənərdim. Hı, bax, məni görə bilər ya bu bir dəqiqə. Görsə yolum da yox deyə. Bu çönsün, bunu vurun bax. Çön gedə bax, burada heç kim yoxdur. Burada heç kim yoxdur, sən öl heç kim yoxdur. Sən öl, burada heç kim yoxdur, ged. Xiyara bax. Ucundan döndük. Harada döndük? Bak görsüz bunu demiştim bak. Yukarıdakılar ağzından görmüyor burada. Bu da bu tarafa dönende. Ki dönse. Yanında adam var ya. Bile paxa düştüm ya. Üçü orada, dördü de burada. Yani bu dəqiqə səs-küy salsalar poxtayım. Orada. Poxtayım. Sakinleşelim bak. Çocuğu. Çekilin elini üstümden. Tamam. Bu belə. Bu elimden çıxacaq sonra. Tak kızda da tapança var. Aha. İşte bu. Buna bak, sen sürətlisən amıq. Amıqa bak. Aha. Bu nətər oldu? Məndən daha güclü çıxdı heç bir şey. Abi ya. Belə baş açdım, oxadan yaxşıdır. Sikir.
Amıq tərpənməsə vurub öldürərəm. Xiyara bax. Aha. Gördüm. Aha, aha. Olmaz axı belə eləmək. Buna bax, ağzım içində durmur. Aha. Yenə yaxşıdır ki, o birisilər görmədi. Yo, gördülər, ara görmədilər. Təbii ki, gördülər. Gördüm onu. Mən ölüm, sən ara itələdin məni. Kırmızı xoftallar şeydir. Molotov ata bilənlərdir. Mən burada zombilərlə qırışmalıyam, adamlarla qırışıram. Möhtəşəm. Biri hələ alkaşdır. Üstündə spirt gəlir. Tələsən təndirə düşər. Dedikləri budur. Güllə getdi. 3 dənə gülləmi boşa işlətdim. Ne? Ha, evet. Şu çizgi roman. Dayan ve hayatta kal. Dibine kadar ha. Bir tane zanımızı tez dolduraq. Bir tane de tez bunu düzeldik. Bilmek olmur da. Çünkü bize harada ne lazım olacak, ne vaxt. Ve gidip yavaş yavaş lootlanaq. Bu ne böyle? Böyle? Federal afiyetə mücadilə nəmnə işarəsi də hərbə işarədir. Tək gözün görüm. Eb yox, ucuz atlattıq döklər demiş. Sağ qalan var mı deyə şehri tarama işini bitirdi. Oteldə saxlanan 3-5 tane asker vardı, işlərini bitirdi. Bırak, bir kaçımız setləri çevirdiklər alaya gerir. Həm, deyir ki, babşam, əskərlər uduzdu, əskərləri qırdılar tapıb hamısını, gizlənən əskərləri, oteldə sonuncuları gizlənibmiş və heç bir şey, deyir, tanklar işləmir, ateş topları işləmir, şeylər də toplar. Heç bir yaxşı vəziyyətdə deyil, amma bir dənə qalan cip qalıbdır, cipin üstündə də pulemyot. Bu elidir, heç elə bildim, kimsə var çıldı. Ayda, canımı doldurmasaydım kaş. Məsini doldurub doldurmamaqla çox da fərqi yoxdur. Bunu da götür. Güzəldə bilərim, düzəld. Mən 2 dəfə vura bilirəm, 2 dənə ağır zərbiyə dözümlü oldu silah. Bir 2 dəfə belə vura bilərəm adamı, hələ... Al, 2 dənə çakı, 1 dənə də 1 dənəlik çakı. Çakı kullan. Kullan çakını. Peki öyle. Aa! Qapı açmaq üçün çakı full işlənir. Ayda, uğraşdığa bax. Mən bilmədim o çakı full işlənəcək. Ümid edirəm dəyərdi. Aa, dəyərdi. Dəyərdi. Dibinə qədər dəyərdi. Siz bu güllələrə baxın. 50 dənə dələ şey, əşya. Nə deyək, əşya dediyimiz silah parçaları deyək. Yo, dəydi, dəydi, dəydi. Görün, neçə dənə silah parçası yığdıq, hələ ürəkdim hızlı zat. 51 dənə, ardasa 50 dənə yığdıq da burada. Yaxşı, gedək. Silahı dəyil, nəyəsə, yaxşıdır hələ ki, yaxşıdır. Dur görün, buraları təmizlədik. Vay be. Bu bölgenin de sonu böyle gelmiş demek. Bu nedir? Death for freedom. Azadlığa ölüm. Özgürlüğü vurun. Azadlığa ölüm.
Çok düşünmemek. Azaldık uğrunda ölüm. Mümkün mü ya? Aha, bunlar hiçbirinde yoktu şey. Ben oradan gelmiştim, bura geldim, buradan gittim, oranı temizledim. Burada loot var idi mi? Komple yokluyak da. Bizden ne gidiyor? Burada nesə var? Parça. Ha, bayağı doluydu diye götürebilmedik. Orada kimse sağ kalıp görürsün. Yoksa hamısı düştüler, öldüler benden. Dalaşan vaxtı. Yəqin ki hamısı kırılıp gedib oradakılar. Çox da önemli değil onda onu şeyləmək, çömelib gəzmək. Burası da basaq gedək. Burada da mağaza var. Mesela antik mağaza, əllər zat, manikənə. Elə bura gəlməliyik deyəsən. Bura olmasa belə burada inanıram ki nəsə bir loot olacaq da yani. Fikirləşin ki indiyənə kimi bunlar hamını qırırdılar. İndi özlərini özləri ova dönüşüblər. Bu nədir? Karmadır konkret. Bu nədir? Oxu görüm. Kalabalık bir grup, yüzbaşı monstros ve birliğim geri kalanın üzere benzin tökerek onları gözlerimin önünde diri diri yaktı. Hayvanlar kutlama yapıyorlardı. Şerefsizin teki de benzin israf oldu diye dert yanıyordu. Sayıları çok fazlaydı. Elimden gelen tek şey sıvışmak. Savaşmaktı ama yüzlerini aklama kazıdım. Gerekirse tek tek peşlerine düşeceğim. Burada kimse sağ kalıp, deyəsən əskərlərdən mi ya adamlardan? Hansı ki palet eləməyibdi. Deyib tək tək mübarizə aparacağım onlarla. Gözlə çömelme. Burada loot olmamış olmaz. Nerede olsa bir loot olmalıdır yəqin ki burada. Ha? Ha, nah. Nah bahsettim sənə loot. Ya var. Yağ, spirt. Partlayıcı. Partlayıcı lazım deyip doludur. Buralarda hiç açılmır. Hı-hı. Buradan bu tarafa. Heçliyim, geldik burası. Gəzdik, çıxdıq. Bir an kağız götürdük. Daha azından hekayeni bildik ki, aralarında bir adam kalıp sağ. Hansı ki söz verib ki bütün bu adamları məhv edəcək. Onu da deyəsən tutdular, öldürdülər. Ya, biz buradan gəlmişdik, qabağa gedirdik. Gəlin, gedək, davam edək, day bəsdir. Biz buradan girdik, oradan çıxdıq. Yolumuz deyəsən sağ tərəfə idi. Gedək görək sağ tərəfdə nə var. Tank maraqlıdır, fikir verin. Yararsız hala düşüb düzdür. Bak, bura gəlməliyik. Hey, beni kaldırsana. Yaxşı, üsyan bizde olan tek şeydi. Orada yazı vardı divarda. Divarda yok bu beton. Tamam, gel Eli. Ara kesmede. Joel ile yaxşı dostlaştılar ha bence. Yaxşı komanda oldular. Aferin. Aferin, gördün. Joel zadı bizi tariflemeye başlayır. Gedək görək. Neredeyse vardık. Ha, biz o körpüyə gedirik axı. İndi yanımdan çıxır hər dəfə. Burası hava da qaranlığa tərəf gedir. Xoşuma gəlmir. Və oradakı maşın var. Təqib edən arada gəlib camatı piçən. Mənə elə gəlir ki, bu yol oradır. Yol o tərəfdir. Mənə elə gəlir ki, o maşınla necəsə hələ yeni qarşılaşacaq. Böyle bir yerde kalıyordum. Askeri yak. Ben de böyle bir yerde yaşıyordum. Ama karantin zonası. Karantin zonasında hala. Yaxşı. Baxaq görə loot var mı? Adeten zibilliğin yanında loot olur həmişə. Bak böyle yerlerde. Hey, burada da var. Bak gördüm, burada loot var. Görsən qayçı. Pisem loot'un qədrini bir... Ana plakatlar. Bunu izlemiştim salgından önce. Epidemiyadan evvel bakmıştım bir kinoya deyir. Sonunda kızı parçalıyor mu? Şey, kimseye bir şey olmuyor. Saçma bir gençlik filmi. Cevabını aldın mı? Bilmiyorum. Biz işimize bakalım. Diğer bu filme bakmış ama bir şeyden bu bütün bu poxlardan evvel, epidemiyadan başka evvel. Diğer zorla mı seni izlettiler?
Aslında Türk dilini bilirsiniz. Ben neler tercüme ediyorum. Yine şu kamyon. Sorun yok. İyi sen. Hayır. 7. Devam et. Ay bre. 25 tane. Siktir lan. Yemin ederim. Elinde 25 kutu et mi var? Yani 24. Yeni yedim. Aha. Et üstüne dalaşılır. Ne zaman yersin? İyi ki. İyi olacak, canım çekti. Ooo, çok vaziyet. Ulan geçen hafta götünü kurtarmıştın. Bakarız. Bıraksaydın da geberseydin. Ya, ne var? Umarım bu kadar var. Et ulan bu, güzel olmaz mı? Maraqlıdır. İzolent. Aha, kamyon. Əslində o maşını oğraya bilsək. Bilsiz nə möhtəşəm bir şey olar. Tüfəngli maşınla gəzmək. Bu tərəfdən gələn yoxdur. Gələ bilərmi kimsə bu tərəfdən? Görünmür. Amma yaxında burada bir nəfər var. Bizi görəcək o keçsək. Ayda plan qura bilməmişəm. Burada bir dənə amıq var, onu öldürmək lazımdır. İçəridə iki dənə amıq gəzir. Biri buradadır. Görürsən? Biri oradadır. Maşındakılar məni görə bilər. Fakt deyil ki, o maşın boşdur. Görürsən, lüləyi fırlanır sağa sola. Gördün? Vuv elədi. Vuv elədisə oyun deməli o məni görə bilir. Orada bir nəfər var deyəsən gəlmək istəyir buralara. Gəlsə yaxşı olar əslində. Ya da ki bunlara dəymədən keçək belə evin içindən yoxsa çölündən. İçinlə də keçə bilərik, çölünlə də gedə bilərik. Aha, mən tərpənən kimi də tərpənir, amıq. Sakit. Görsə mən də soxuq kimi oynuyorum, sakit. Oh, 6 dənə güllə. Darabaş gülləsi. Qabaqda heç kim yoxdur. Maşını məhv eləməyin yolu yoxdur. Amma adamları məhv eləyə bilərik. Mənə elə gəl ki, maşının lüləsi hara baxır. Görsünüz o silah. O silah hara baxırsa, ora baxmaq lazımdır. Nə ilə sıxıyorlar, nasıl söyle? Askeri kare kimi bir şey, kalkma sakın. Oha. Bu deyil. Oha, mən onu nətər patladım. Bu, onsuz da bir şey yaramayacaq. Aha, iki dənə adam vardı, ikisini də məhv elədi qız. Birini mən məhv elədim, o birisini qız. Basta bu nə əcəb çıxmır çölə. Sürücü. Kamyonu necə məhv eləyək?
Ya kamyona hiç bir şey eleyebilmirik. Ben dedim ya, yəqin ki lüləsi o tarafa bakırsa o tarafı görür. Sen deme öyle şey yokmuş. Prosto. Ama bir tane de yaxşı haber var. O tarafa bakır. Bize deyəsən sağ taraf lazımdır. Düz dedim yoksa? O taraf boştu. Demek o tarafa gitmeliyim ama o tarafa gitmeyin. Burada kim var ki başka vuvuvu eləyir? Maşına göre vuvuvu eləyir, elə mi? Hə, yox, biz burayla geldik. Buraya gitmeliydik. Tam əksinə maşını geri çekmeliyik. Maşını şeyle, kərpizle qorxutmaq, əla. Mən yani bunu nətər edeyim? Bir dəfə ölməliyəm. Başım çıxsın deyə kara getmək lazımdır. Day bilmirəm. Day bilmirəm. Aa, özünkünü öldürdü ama. Öpürəm səni. Bu da 2. Aha, buralara deyəsən lootlamağa hiç dəyməz. Basıb gedib sağ qalsan daha yaxşıdır. Qəşəng. Ayda ayda elə bildim evdir. Qaç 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 qaç. Adamdır, zombi. Elə səhvən qaçırdı ki üstümə. Aa, adam imiş. Mini boss kimi bir şeydi. Mən ara gedirəm, o da o tərəf, ha? Bu burada bunu. Etrafa bak. Tamam. Ha ha, ok. Kimsə hardansa başqa ateş açan yer var, yoxsa qızdı güllə atan sıraf eləyən? Güllevi, ayda kolunu kopardı mı adamın? Silahla. Ok. Bura niye qaraldı birdenbire? Ya Joel'ın gözü qaralan birdenbire? Loot falan da yok diye. Ne acaba? Loot rəngini oxşadı elə bildim. Parıldadı nəsə elə bildim loot. Buralarda nəsə var yuxarıda? Yox, hələ ki görünmür. Qəşəy su... Aa, ikiyə çıxmaq olmur.
Bura nədir? Məktəbdir, nədir? Xəstəxanadır. Aha, buradan getməliyik. Belə başa düşdüm. Dolu, dolu, dolu. Dolu deyirsən də çakı düzəldəmirəm. Bunu bu sis bombası düzəldə yaxşı bir dənə. Nə vaxtsa nəyəsə lazım olacaq. Ürətim hızı, dinləmə məqamı, məsafə, iyiləşmə, silah sallantısı. Bəlkə sallantını azaldaq. Ya nə deyir? Ya çakı uzmanı, çakı uzmanı. Yakalansam çakı istifadə edib qurtula bilərəm. Gözdə bu maşın orada qoy gəlsin öz üçün. Kayfa. Biz bir dənə... Bu nədir la? Tarakan. Bir dənə biz buralara baxaq. Dən biz hara baxdıq? Ha, biz bura gələcəyik. Buna baxaq bir də. Bəlkə loot zat tapdıq. Aha, bir dənə şkaf. Və a güllə qəşəng. 4 dənə güllə pistol. O birisi silaha. 14, 14, 5, 15. Yo, pistol yaxşı yığmışıq. Loot yaxşı yığmışıq. Qaldı o lootu saxlamaq zombilərə. Çünki zombilər gələcək. Deyəsəm bizi görmür yuxarı ya da ki tütəyi qaldıra bilmir yuxarı. Qurtulduq qaliba. Mənə elə gəlir ki yox amma yaxşı. Bu tərəfə gedə bilmirəm. Kondisionerə görə gedəməyəcəm hə. Köhnə SSR kondisionerlərindən deyə deyəsəm. Yox ondan deyil. O 70-ci illərdə 70 deyəsən, 71-di mi, 73-di mi, neçənci ildəsə kondisioner zavodu açılır Bakıda. Kitab 11-ci sinif kitablarında keçirlər o dərsləri. Və həmin o ordakı kondisionerlərdən biri bizim evdə var idi. Gəncədəki evdə. Hələ də var, var idi deyəndə, yəni hələ də var. Ha, 3 dənə çakra qəşəng. Burada dərman olmalı idi, çünki adətən dərmanı Amerikanlar dərmanı şeydə saxlayır, hamamda çox vaxtda. Nə qoş evdə? Adam burada yıxışıb qala. Xunasına zada bana nə boydadır? Bu nədir? Qayçı. Təsəsən baxıram ki, burada çakı zad var. Mən də təzə düzəltdim birini. Buradan çıxmalıyıq, bunu başa düşdüm. Başqa yer yoxdur, elə getməyə yox. Başqa yer yoxdur da deməli, onda buradan belə davam edirik. Aşağıda bir dənə partlayıcı deyəsən var, hə? Bu partlayıcıdır. Ay, yox, şeydir, Nesquik qısaca. Mısırdan hazırlanan səhər yeməyi uşaqlar üçün, ya böyüklər üçün, nəsə də. Gedək. Hop. Maşın getdi. Buradan hara? Aşağı. Əminsən? Yox, aşağı düşmür. Ha, gördüm, gördüm, gördüm. Burayla, baba, baba, burayla. Onsuz da yuxarı qalxmır. Bunlar görmürlər bizi. Özlərinə babat şərait yaradırlar, deyirəm banditlər. Buna bax, maşınla zadla. Bab, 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 bab! Yo, bu pis adam deyil. Nə oluyor lan? Ben sizin. Bu pis adam deyil. Joel, dur! Gözlə, gözlə, dən, dən! Bak! Bırak onu. Uşağa bax, hə? Atabala ya bac ya qardaş. Sorun yox. Zarar verməzlər. İndir silahı. Məncə qardaş. Nə vurdun be abi? Öldürməyə çalışıyordum zaten. Mən də səni onlardan sandım. Sonra səni gördüm. Yanlarında çocuk falan olmuyor. Mənə elə gəlir ki qız bıçaqladaq oğlanı gördünüz, əlini kəsdi. Mən elə gəlir ki, o bıçaq çeylidir. Sporludur. Üstündə virus var, o qaqaş dönüşəcək qıza görə. Mən elə gəlir, sırf ağlıma gələn ilk şeydir yəni. Kim bilir, bəlkə... Üçlülərin savaşı.
Yaralanmışsın. Sen boş ver. Çünkü o bıçağın yine kim istifade edemeyip. Ben Henry. Bakınım. Henry, Sam. Bu da Sam. Kız sana Joel mu demişti? Ellie. Kaç kişisiniz? Hepsi öldü. Yok, emin değiliz. Epey kalabalıktık. Akıllının biri şehre gidelim dedi. Erzak aramaya. Şu yavşakların tuzağına düştük. Sonra dağıldık. Şimdi de kaçmaya çalışıyoruz. Yardımlaşabiliriz. Ellie. Birlikten güç doğmaz mı ya? Kız haklı. Yardımlaşabiliriz. Yakınlarda sığınağımız var. Oraya gidince konuşuruz. Tamam, yolu göster. Yaxş, böyle söhbət de var. Yazıqlara bak, bədbaxtları konkret bizim kimi. Kusura bakmayın. Dert etme. Ben de aynanı yapardım yani. Neyse, öz yaşlığını tapdı. Get takılın, siz mırtdaşın takılın bir yerdə. Orada işler sarpa sarmış. Söhbətə bak. Bunlar da bizim kimi gəliblər, təsadüfən düşüblər burada poxa. Bunlar hətta daha çox idi və şəhərdə deməli bir-bir tutduqları bunlar imiş. Bunların qrupundan adamlar. Dilimizdə gözləm noktaları var. Ha, yaxşı. Sən və kızın mısınız? Qapıları bağlayıblar. Birinə onu koruyacağıma söz verdim. Öyle mi? Anladım abi. Bəs siz nəsiz, yaxşı? Çakı kullan. İşte bu kadar. Süper. Gülle. Gör ne kadar gülle. Hele bundan, hele materyal. Buna bak. Burada heyvan var imiş. Vaxt ilə, yani heyvan kutusu da məlum məsələ. Ən kədərli şey budur bu oyunda. Can dolduran heyvan, boş heyvan qablarını görmək. Mənim üçün. Çünki mən hissiyatsız heyvanım. İnsanlar cəhənnəmə. Heyvanlar daha zordur. Buradan girdik. Özdə stolun üstündə izolent var. Şahmat var. Özdə full izolent. Ha. Full izolent. Çakı düzəldə bilərəm. Pisio. İtirdiyimiz çakını bərpa elədik. Burası çox qəribə vəziyyətdir. Fikir verin. Bayaq çakı bütün iş istifadə olundu. Bütöv. Amma indi çakının sadəcə bir dənəsi istifadə olundu. Qəribə. Nətər bir dənə. Üçdən bir istifadə edə bilərsən. Adam azada vuranda üçdən biri gedir də. Ya da ki, bütöv gedə bilər. İndi bayaqki qapını açanda bütöv getdi. Bu çakını işlədəndə amma üçdən biri getdi yəni. Bu nədir? Komikslərdən biri. Ellie, şu okuduğun çizgi romanlardan buldum. Süper, sonra okurum. Süperdir. Nə qəşə qırdı, sonra oxuyaram. Ok, sonra oxuyaram. Nəcə bu satrançdır, nədir? Ondan oynamaq istəmirsən. Burada deməli nəsə var. Yansıtmalar zor da deyimsə. Köhnə güzgü effekti vəbşə. Burada nəsə var. Ölü zad bəlkə yox. Ölü deyil. Burası poxa qarşında açıb bıraxıblar yəqin hamısını. Ki ölməsin kletka dacından. Safiro. Monitoraza da bax. Kimisə evi. Əslində belə pis yer deyil, boş şəhərdir. Zombi yox, yəni var amma minimaldadır da. Bir dənə qara dərli xala yaşayırmış burada. Hə, bura girmişdik. Pis onda, yığdıq, süpürdük hər şey, hə? Qoy hər ehtimala qarşı. Az, geçsənə mi? Qoy bir dənə bu hər ehtimala qarşı buralara yenə baxım, yer arzada. Ya da ki, göyə. Bir də baxsan, dərman yuxarıda zatda olur. Nə qədər var? 50. O, sılla sallantısını götürək. Sallanma şeydir də, sağa sola getmək düzdür silahın. Zərbə atan vaxt. Yəni, daha dəqiq atacaq elə. Ümid eləyirəm elədi, ümid eləyirəm elədi. Çünki bu dəqiqə 50 şeyi bastım, onu istifadə elədim. Dən, gözlə, bura yana... Ha, yox, güzgüymüş. Güzgü görəndə də mal kimi baş qəhrəman baxır güzgün içinə. Gəlin. Aparın bizi. Bunların sığınacağı var imiş haradasa. Aparırlar bizi ora.
yapmasın. Ben loot'tan gelirim. Bu nədir? Pop-up. Pop-up oyuncaq. Durun. Ses çıkarmayın. Camdan uzaklaşın. Camdan uzaklaşın deyip camın yanına yakınlaşan Joel ile Ellie. Gittiler. Ulan şu kamyon var ya, şehre geldiğimizden beridir peşimizi. Sen ne yapıyorsun? Hiç. Bırak şunu. Ben niye go götsün de? Yok ama. Ne kural koymuştuk söyle. Ama çok hafif. Kural. Neydi? Sadece zorunlu eşyalar. Aynen öyle. Ha balaca uşaqdır da nə qoy götürsün. Bir dənə balaca oyuncaqda nə olacaq ey? Nə qədər yol qaldı? Mən özüm kənə bir tane komiks yığıram, kitabxana yığıram ayaq üstə gəzən. Uşaq mağazasında çaqqı zadan gəzir, yalandan gəzirəm. Nə bəlkə şey alıq spirt zad çıxa bəlkə. Aç, gedə yat. Hə, pop-up yeni bir şey çıxmayacaq onsuz da. Avcı. Hayda. Siktir. Han avcı. Ha, ay amanızı kolla. Ne buldunuz? Sen. Hiçmiş. Onunla kal. Sanki daha önce birileri varmış ama şimdi yoklar. Diğerleri nerede? Tekrar bir kolaçan etmek istediler. Gözden bir şey kaçırmayalım diye. Pekala. Aman dikkatli olun. Ben de buraya bakayım. İndi hansı gəlir bura baxmağa? Ümid edirəm yanından heç kim girməz. Hı, bəli, bəli, bəli. Gəl burasın, gəl bura. Gəl amıq, gəl. Elə sən mənə burada lazımsan, gəl. Gəl amıq, gəl. Şeytan deyir, vur hamısını piç. Tapancayla. Yaman da tapanca işlədənlər kim danışıram. O bir samıq bu tərəfə baxmasaydı bunu şeylə öldürərdim. O xatandan. Oradakı o başdakı amıq bura baxdı. Atmağa heç nəyim də yox deyə başlarını dağıdım. Fikirlərini dağıdım. O gördü məni yoxsa nə? Yayılın. Ha gəl, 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 gəl əzizim, gəl. Bu qədər. Uşaqların yanında növbəti qətliyam. O, burada şey var imiş ki. Güllə. Ey, güllə yox, şey. Nədir o zibilin adı? Material. Kamyona diqqət. Bizim nəyimiz var? Heç nəyimiz yoxdur. Taxtanı niyə götürmürün onda? Götür taxtanı, getdik. Bu tərəfdə qoyur nəsə var bəlkə? Belə yerlərdə adətən nəsə gizlədirlər, maraqlı şeylər. Gedək. Ateş böcəklərini dəmirəri. Fikir verin, qara şokolad uşağı da bizim yanımıza qoşdu oğlan. Dedi mənlə geçsin. Mən daha təcrübəliyəm də. Görmüsünüz, bayaqdan piçirəm. 75 nəfər öldürmüşəm. Mən bilmirəm 75 nəfərdir, ya neçə nəfərdir. Burası kamyon şeydəkilər elə dedi. Ofçular dedi ki, 75 nəfər öldürmüşük. Bura heç, buralar poxdu. Siz nə qarşısınız orada? Niyə gücənirsiniz?
Dayan, Eliza dardadır. Ha, bassız çıxdınız. Nəylə? Hardan həbsə başa düşdüm. Aha, sonra. Adamlar var. Bəlkə elə gözləyim onu öldürsün hamısını, birləm getməsin. Ha, iki dənə qoydu oturdu. Qəş qəş. Ha, yaxşı o. Ok. Nəsə demişdin elə bil. Pisə, yoxdur. Oradan onsuz bu tərəfə adancaq yol. İçəridə səs səmir eşitmir amma qapının arxasında ola bilər. Etraf qaynıyor amma burası mı güvenli? Anahtar bende amma. Nereden buldun? Şu heriflerden. O. Yürüp aldım. Herkes girsin. Bundan da bir tane tapdıq. Ters çevir. Bu ne deyi? Lucas kim? Lucas Rios. Bilmir. Evveli. Getdik. Bak böyle gizliğin yerlere koyurlar həmişe. Bu ne deyi? Bu sabının şeyin içinde. Dedim de orada nesə var. Açar orada ondadır. Gözlə qoy. Baxın görün loot. Loot uşaqlar. Loot. Birinci loot sonra gizlənmək. Buralarda heç nə yoxdur. Başqa, vəsio. Başqa görünmür nəsə. Təhlükəsiz zona buradır. Kaç yaşındasın? Mən mi? 14. Senin yaş kaç? Aynı işte. Sen 14 oldun mu? Az kaldı. Pekala. Cidden bak. Ha, yaxşı ok, dayan gözlə görməyi, dayan. Bunlar qaqaşa bax şeydir, palit eləmirdi. Hə? Biz uşaq vaxtı yaşımız həmişə böyük deyərdik. Qızların yanında zatdı. Bu nədir? Turp bayrağına oxşadı. Ah, not. Ha, qrupumuzdan bir kas ergenin yolu şehrimizə düşən ailəyi öldürməsindən sonra halka açıq bir duruşma düzenləndi. Duralarımız için nedirlik için cəzalandırılacaqlarından əminim. Onun için patron qrup için ərzaq sağladıqlarına hənat gətirdi. Qulaqlarıma inanamadım. Bu kadarla qalısı yenə iyi. Ardından hepimizə bölgədə digər... Bu nədir ola? Aa, bunların qrupunda bəzi insanları məcbur eləyirlər bu bütün bu ovazada çıxmağı da, bu ovçuluq işlərinə. Bu dəqiqə bizim bu öldürdüyümüz adamların adları hamısı adı şeydir, ovçulardır. Deyir, məcbur eləyib onları. Deyir, kim etiraz eləmək istəyib, onu basıb öldürüblər. Konkret şey qurulub, despotizm qurulub da burada. Düzgün ifadə tapdımsa buna. Düzgün burada nə var? Kofi moşu zadı yox deyə heyif. Buradan belə, buradan. Burası loot axtarım da. Bu nədir? Burası da boş. Necə bu boyda yerdə, yəni faydalı içində yoxdur? İşte burası. Açırıq ki orada adamlar. Ofisime hoş geldiniz. Aha, ofisine zada bak onu. Ne kadardır burada kalıyorsunuz? Birkaç gündür. Biraz yiyecek bulduk ama. Gel. Oo, yemeği zat da var. Börtlen. Tonla zulalamışlar. İster misin? Yok. Rahat ol abi. Güvendeyiz. Neden gitmediniz? Doğru zamanı bekliyoruz. Ve? Gel. Şuna bir bak. Baxacaqsan ki körpüdə şeydi. Baxacaq ki körpüdə avanpost qurublar. Yavşakları gördün mü? Her gün aşağıda toplanıyorlar. Şu köprüyü kolluyorlar.
Gece oldu dedim mu, de. Ufak bir grup kalıyor. Güneş battığında hareket vakti. Az kişi varken gizlice geçebiliriz. Tutabilir. Tutacak. Hem de nasıl tutacak gör. Vay be. Oğlana bak, zapatko delir. Börtten mi acıttı? Bizimki epey süredir böyle gülmüyordu. Çirnika yiyir. Çirnika bile sizde balaza böyle böğürtken. Ne de garip bir şeydi. Gile meyve de olsun, bahalı. Ateş böcekleri batıda konuşlanmış dediler. Onlara katılacağız. Tabii. Niye güldün? Bu ara her önüne gelen ateş böceklerinin eline bakıyor gibi de. Evet, belki de bir sebebi vardır. Yerlerini bilmiyorsun ama onlar için çocuğu ülkenin diğer ucuna mı götüreceksin? Şöyle yapalım. Bırak kardeşimi ben düşüneyim. Dedim de kardeşidir bu bunun. Balıcı şah. Sakin ol. Biz de ateş böceklerini arıyoruz. Buradayız. Şehrin dışında terk edilmiş bir telsiz istasyonu var. Gruptan sağ kalanlar orada buluşacaktı. Yarın. Kızla katılmak istiyorsan bu gece yolcuyuz. Öyleyse biraz dinlenelim ha? Ha, biraz dinlenelim. Ben de dinleyeyim. Dinleyeyim. Yattık. Oyanamak. Sevmirəm gecə misiyalara mı gedirik? Vakit geldi diyor. Tamam. Hızlı hareket edeceğiz. Tamam mı? Ne olursa olsun bana tutun. Kene gibi. Kene gibi. Kene gibi. Tamamdır. Güzel. Kene gibi. Kene kimi. Tamam. Yaxır. Hazır mıyız? Hazırıq evet. Mı? Evet. Süper. Uzaklaşmayın, tamam mı? Bu amaklar geçsin, biz ise sizinle burada sağlaşaq. Anlaşıldı. Demeli, Trigenta Septim kanalına bakırdınız. The Last of Us seriyası, Joel, Ellie, Sam, bir de o xiyarın adı yadından çıxı, Tom'du, nədə, Qaranın. Kral Games seriyanın sponsorudur, hatırladım. Kral Games PlayStation oyunları alabiləcəyiniz online mağaza çox sərfəli, ən əsas da zamanətli. Və biz isə burada sağollaşırıq. Bu kanalda bu seriyanı izlədiyiniz üçün təşəkkürlər. Like atmağı, rəy yazmağı unutmayın. Abunə olmağı unutmayın, əgər abunə deyilsinizsə. Və növbəti videolarda görüşənə dək.